إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. İstihaze olan kadının bir neçe halı var. İlk önce kadın adet günlerinden sonra gelir bu qan. Adet günleri tamamlanır. Deyək ki, məsəl üçün, qadın hər ayın əvvəli bir həftə heyz olur. Heyz olur və heyzi tamamlanır, görür ki, yenə qan gəlir. Təəccüblənir və bəzən görsən ki, cahil olur, namazlarını qılmır. Yox, bu istihazədir. Əgər adet müddətindən keçdisə, artıq istihazə hükmündədir. Adet günlərindən sonra gəlir və davamlı olur. Davamlı surətdə axmağa başlayır. Dayanmadan, axır, ara vermədən və bu istihazə qanıdır. Deməli, burada qadın artıq özünün adet günlərinin sayını və vaxtını bilir. Amma ikinci hal var, istihazə qanı gəlmədən öncə qadının adet günlərinin olmaması. Yəni, belə deyək ki, adet günlərinin ardınca gəlmir bu istihazə qanı. Qadından ifraz olmur, bu ikinci haldır. Lakin qadın heyz qanı ilə istihazənin arasını ayıra bilir. Lakin qadın qabiliyyəti var, bilir ki, bu heyz qanı deyil, bu istihazə qanıdır. Və bilir ki, buna görə namazı tərk etmək olmaz. Bu iki qanın arasını ayırt edə bilir. Və bu iki qanın arası, yəni heyz və istihazənin arasını 4 şeylə ayıra bilər. 4 şeylə fərqləndirə bilər. İlk öncə rənginə görə. Heyz qanı qara olur. İstihazə qanı isə qırmızı. İkincisi incəlik, yəni heyz qanı qatı olur. İstihazə qanı isə duru olur. Üçüncüsü qoxusuna görə. Heyz qanı iyili olur, aybaşı qanı iyili olur, istihazə isə iyisiz olur. Dördüncüsü donmasına görə və yaxud da ki sərtləşməsinə görə. Yəni heyz qanı sərtləşmir, amma istihazə qanı isə sərtləşir. Yəni bu 4 şeyə görə qadın 2 qan arasında fərq qoya bilər ki, artıq adət müddəti bitdikdən sonra yox, başqa bir vaxtda ondan qan ifraz olsa belə, o bilə bilər ki, bu qan heyz qanıdır, yoxsa istihazə qanıdır. Və üçüncü hal, istihazə olan qadının üçüncü halı nə adət halının ardınca gəlmir, yəni bəlli deyil, nə də ki, qadın bunu ayırt edə bilmir. Nə də ki, qadın bunu ayırt edə bilmir ki, bu heyz qanıdır, yoxsa istihazə qanı. Və bu zaman əksər qadınların adət halı ilə götürülür. İlk qanı gördüyü gündən başlayır. Yəni deyək ki, məsəl üçün ayın əvvəlidir, ayın biridir, gördü ki, özündən qan ifraz olur. Əksər qadınların heyz olma müddəti nə qədərdir? 6 və ya 7 gün. Əksəriyyətində budur. 6 və ya 7 gün ayın əvvəlindən, qanı gördüyü gündən 6 və ya 7 gün namazlarını qılmır və bu qana heyz qanı hökmü kimi yanaşır. Və heyz bu günləri heyz qanı kimi hesablayır. 6 və ya 7 gün. Geri qalan günləri də istihazə qanı kimi hesablayır. Əgər ola bilər ki, məsəl üçün, bundan daha çox axsın, yəni ifraz olsun, ola bilər 20 gün çəksin, 15 və ya 20 gün çəksin, deməli, əgər adət günləri bəlli deyilsə və qanların arasını da ayırt edə bilmirsə qadın, bu zaman neynir? Əksər qadınların halı ilə götürür. Və əksər qadınlara görə, əksər qadınların ifraz olması, yəni onlardan heyzin ifraz olması 6 və ya 7 gün çəkir. 6 və ya 7 gün ilk günləri heyz qanı hökmündə başa vurur və sonra geri qalan günləri artıq istihazə qanı kimi hesablayır. Və istihazə olan qadın neynir? Artıq 6 və ya 7 gün tamamlandıqdan sonra hər namaz üçün dəstəmaz alır. İfraz olan qanı təmizləyir, qan ifraz olan yerə bir əski bir şey qoyur, hətta təmiz qalsın, pak olsun, paltarına və bədəninə bulaşmasın və hər namaz üçün dəstəmaz alır. Əgər həddindən çox gələrsə, həddindən artıq istihazə qanı ifraz olarsa, ardı-ardına kəsilmədən bu zaman namazdan biraz öncə, əzandan biraz öncə dəstəmaz alır və artıq əzan verilir, namazını qılır. Hətta namaz əsnasında ondan qan ifraz olsa belə, bunun bir zərəri yoxdur. Namazına davam edir, namazını bu cür qılır.